Ani bir qəza ilə dəyişib başqalaşan bir həyat. Publisist və yazıçı Əngəlsiz arzular kitabının müəllifi o, yeni həyata alışmaq insanın öz əlindədir deyir. İnsan özü özünü özün dəyişdirə bilər istəsə. Mən də bu sahədə çalışan özlərimdəki maksimum hər gün yenilənim. İnklüziya və yaradıcı sahə üzrə təlimçi Orxan adı gözəlin uğur hekayəsi. Bir azdan biz birlikdə Hoş gördük. Əziz və dəyərli izləyicilərimiz. Həyat hər hal ilə gözəldir. Yaşamaq və yaratmaq üçün insana sadəcə özünə inanması gərəkdir. Hansısa bir məhdudiyyət varsa, onu ən gözəl şəkildə aşıb uğura doğru getmək ən doğru seçimdi. Bugünkü qəhrəmanımız Əlillik olan şəxs Qorxan adgözəlcindir. Hoş gördük. Hoş gəlmisən. Çox sağ ol. İstəyərdim səni cəmiyyətimizə biz bir görüşümüz vasitəsilə daha yaxından tanıdaq. Bir çox uğurların var. Ümumiyyətlə həm kitab yazmısan, eyni zamanda Kopeyra Federasiyasında çalışmısan və bir ani bir qəza həyatını tamamilə dəyişib. İstəyərdim bax ilk öncə ilə o qəzadan başlayaq. Nə baş verib həyatında? 2008-ci ildə qəza keçirmişəm və nəticədə onurğa travması almışam. Həm seçimliyim çay idi, kür çayı. Sadəcə səviyyəsi enmişdi deyə. Həsbəlä bilmədim və uğursuz atlayış nəticədə onurğa travması aldım. Və vaxtdan təkərlik kürsüdən istifadə edirəm. Və o qəza tamamilə sənin həyatını dəyişdirdi. Təbii şəkildə. İndi posttravmatik dövrü yaşayıram. Bəli. Və bilirəm ki, posttravmatik dövr insanın həyatında çox ciddi dəyişiklik yaradır. Bəli. Radikal dəyişiklik yaradır. Bu gün həm sənin uğurlarından danışacağıq, eyni zamanda da həmin bu ə, travmadan çıxışını və həyata yenidən dönüşünü istəyirəm danışaq. Ki, Orxan olaraq ə, necə bacardın? Yəni özündə güc topladın. Çünki ağır bir travma almışsan. Çünki hiss elirəm, yəni görürəm həm qollarında zəiflik var, həm də ümumi fiziki durumda zəiflik var, amma buna baxmayaraq aktiv bir həyatın var demək olar ki bir yerdə oturmursan, daimi hərəkət eləyirsən belə deyək. Qollarımda əslində müəyyən qədər güc var. Əsas odur qucaqlaya bilərəm. Bəli. Hə. Çünki yuxarı ətrafdan travma almışam, boyun travması da. Bu da istərsə məsəllərə də təsir edir. Amma bir qədər özümü idarə edə bilərəm. Düzdür, köməkçi də lazım olur, amma təbii təbii şəkildə belə bir şey var. Sən yaşamaq istəyirsənsə yəni davam eləmək lazımdı. Və mən də təbii şəkildə elə bir keçəni İtaliyalılar bir məkana ki, sən artıq bundan sonra burada yaşayacaqsan, çıxış yolun yoxdur. Elə bir şey. Və başladım ondan sonra fikirləncə zəihinlə özümü ora adaptasiya edim, daha yaxşı yaşamğa öyrənim. Bəli. Və bu şəkildə də belə deyək, bu sıxıntılardan çıxa bildim və düşündüm ki, artıq bu bir məhdudiyyət deyil mənim üçün. Bu gün e belə deyək, Orxan olaraq sən ələlliyi olan bir şəxs olsan, belə bir çox ölkələrdə doğulmusan. Haqqında ə, bildiyim qədər film də çəkilib Amerikada. Eyni zamanda ə, kitab da yazırsan. Ə, bax, idmanla da məşğul olmusan. Bu ələllik qazanmadan öncəki həyatında Koper Federasiyasında da çalışmusan. Hiperaktiv həyatım olub. Altı futbolla məşğul olmuşam. Əlavə olaraq sərbəst güläş, həmçinin qaytarış döyüşə hazırlaşdığım dövrlər də olub. Amma ən çox e, Kapoeira Federasiyasında ulduzum parladı. E, Federasiyanın gənclər məktəbinin direktoru idi, mən də məşqçi idim. Hə, e, hardasa 40-a 50-yə yaxın tələbəm vardı. Hə, e, onlar da bir xeyli yaxşı yerlər tutduklar, bu məni çox sevindirir. Hə, e, hiperaktiv həyatdan elə bir hiperpassiv bir həyata transformasi etdim, dəyişiklik oldu və posttravmatik dövrü yaşayıram. A, posttravmatik dövr təbii şəkildə insanı gücləndirir. Və sən elə bir həyat səni itədir, yıxılırsan, o yıxılandan sonra o ağrını hiss edirsən və başa düşürsən ki, bundan sonra başqa cür olacaq sənin həyatın. Bəli. Və ona uyğunlaşmağı bacarmalısan. Və mən də təbii şəkildə özümün bu, bu yolu atdım. Təbii idi, əlbəttə ki, yəni güclü olmaq lazımdır, Orxan. Yəni həyatımızda nə baş verərsə, biz güclü olmalıyıq və elə verilişimizin də əsas mesajlarından biri odur ki, cəmiyyətimizə ötürək, yəni əlillik olan insanların da dilindən ki, yəni ə, həyatımızda bəzən dönüş nöqtələri olur və bu dönüş nöqtələrini aşmaq üçün həyatda birinci həyat eşqin olmalıdır, düşünürəm. Və ondan sonra da özgüvən olmalıdır, özünə inam olmalıdır ki, mən bacaracağam. Dəyindin kimi aktiv bir həyatın olub, hiperaktiv hətta həyatın olub, belə deyək, idman Federasiyası mən bir neçə qısa videolarında izlədim. Necə möhtəşəm idmanla da məşğul olursam. Təbii ki, yəni travma sənin həyatını dəyişsə də, amma bu gün artıq ələllik olan bir şəxs olaraq bu istiqamətdə bir işlər görürsən. Bax, deyərdim biraz bu ölkələrə səfərlərindən danışaq. Kiçik ölkələrdə səfərlərdə olmusan. Ondan sonra haqqında çəkilən film necə oldu ki? Film çəkildi. Elmar Bayramov mənim dostumdur, rejissor. O da Kapılar Federasiyasının yarma komandasının məşqçüsü olubdur vaxtda. İndi hazırda o Amerikada yaşayır. Bir gün danışırdı, dedi ki, həm də onun filmi var, başqa bir filmi var, burada bədii. Sonradan amma mənə təklif elədi ki, sənin haqqında film çəkmək istəyirəm. Biz məsləhətdəşdik. Film bədii filmdir, amma qısa metrajdır və hardasa 20-yə yaxın kino festivalda qalib olub. Aa, filmin adı Letmiranddır. Hazırda YouTube-da da var. Aa, və Həmin film Mənnə Elmanın xyal məhsulunun bir hissəsidir, amma orada bir xeyirə real tərəflər də var. Hansı ki, mən posttravmatik dövrdən sonra da bir müddət beynimdə döyüşmüşəm, çünki o aktivlik, o dağıdıcı his mənim bu məhdud formada olan bədənimə sığmırdı. Amma bir müddətdən sonra mən qərarla gəldim ki, bu enerjini, çünki bu formada çıxartmaq olmaz, bədənə daim alışq döyüşə, idmana. Amma ondan sonra həmin o enerjini həm öz daxilimə çəkməyə çalışdım və yaradıcı hissiyə keçdim. Yazmağa başladım. 2014-cü ildən sübəri yazıram. Publisistik yazılar, həmçinin də ədəbi yazılar. Uşaq ədəbiyyatı kitabım da var. İndi böylərə dair də yazıram. Bəli. Hə ölkələrdəki həm gezməyi çox xoşlayıram səyahəti. Hə bir neçə dəfə hətta təklif də gəlib orda xaricdə inkluziya ilə bağlı workshop da keçmişəm. Hə, tədbirlərdə, təlimlərdə də olmuşam, konfranslarda. Orxan Ə, Əngəlsiz Arzular adlı kitabının da müəllifisiniz. Bax o kitabda nələrdən bəhs edirsiniz? O uşaq ədəbiyyatı kitabıdır. Hə, amma böylər də oxuya bilər, kimisə istə sözü üçün nəticə çıxarda bilər. Hə, çünki belədir ki, bəzən nağallarda əslində sırf böylər üçün də bir xeyirə mesajlar olur. O kitabda posttravmatik dövrü yaşayan bir uşaqdan bəhs eləyir. Nihad adında. Hı -hı. Ə, hansı ki o da qəza nəticəsində bir ayağını itirib amputasiya olub. Həyatı, onun həyata, həmin həyata alışmağı, ə, o həyatdan sonrakı dövrdəki çətinlikləri, o çətinlikləri aşmağı, özünə yeni yaradıcı bir enerji yaradıb, o istiqamətdə fəaliyyət göstərməyi barədədir. Əngəlləri sağıçılar kitabı. Orxan bəy eyni zamanda inklüziv məsələlərlə bağlı inklüziv təlimçi kimi də, ə, belə deyək, mütəxəssis kimi də çalışırsınız. Bax, bu haqqında da istəyərdim danışaq. Ümumiyyətlə inklüzivliklə bağlı təsvirlər və təsəvvürlər necə olmalıdır? İnk İnklüziya cəlb eləmə deməkdir. Bu gün elə bir tendensiya yaranıb ki, bu ifadəni tez-tez eşidirik, amma bəzi adamlar heç mənasını bilmir. Bu daha çox adamları cəlb eləmədir. Müxtəlif ə vəziyyətdən. Çünki biz insanlar müxtəlifik və fizioloji, fiziki ə, görünüşündən, vəziyyətindən asılı olmayaraq hamını qucaqlamaq. Həmin hamı üçün ə, sosial bərabər hüquqların yaranmağı buna xidmət edən bir ə, institutdur. Yəni inklüzivlik tək ələlliyi olan şəxslərdən ibarət yox, deyil. Yox, yox, yox. Həm ələlliyi olan, həm də qeyri-ələllilik olan adamlar da bura daxildir. İnklüziya cəlb eləmək deməkdir. Nə təlim nümunəsi çəkə bilərəm. Məsələn, bu gün inklüziv təhsil məsələsi yetdicə inkişaf edən bir nümunələrdəndir də. Məsələn, sahilin əlilliyi var və o arabadan istifadə edir və məktəbə hər gün gedir-gəlir. Onun üçün uyğunlaşdırılmış, adaptiv bir avtobus gəlməli ki, onu işdən gəl, dərs evdən gəlib götürsün və məktəbə aparsın. Eyni zamanda məktəbdə şərait uyğun olmalıdır. Və bu halda məsələn ə, Mehribanın disleksiyası var, o danışa bilmir. Müəllim ona məktəbdə digər uşaqlara tapşırdığı dərsi ə, oxumağı yox, audio kitabdan dinləməyi tapşırmalıdır və o da özün öz dərsinə o formatda şərh etməlidir. Bu hamını bir yerdə qucaqlamaq, hamnı bu işə cəlb etmək kimi bir nümunədir. Mən ə, bu sahə üzrə təbii ki hə, mütəxəssəsəm və təbii şəkildə mən bunu nəzəriyyəsində öyrənmişəm, amma praktika halında hər gün öz həyatımda yaşayıram. Orxan əslində həqiqətən də inklüzivlik bu gün cəmiyyətimizdə bəzən biraz fərqli formada ə, anlaşılır. Yəni inklüzivlik deyəndə sadəcə əlillik olan şəxslər nəzərdə tutulmur, vurğuladığın kimi fərqli istiqamətləri var. Ə, Orxan eyni zamanda bax istəyərdim motivator kimi çıxışların da olub, bax bu sahəyə də biraz toxunaq ən çox hansı mövzular üzərində yəni çıxışların olur? Özümü qətiyyətlə motivator hesab eləmirəm və düşünürəm ki, kimsə arabada oturub motivasiya edici söhbətlər eləsə, bu məni cəlb eləməz. Hı -hı. Çünki ə, və heç eş də istəmirəm ki, kimsə mənə motivasiya mənbəyim baxsın. Ha, gəl bəzən elə olur ki, kənd deyirlər ki, gəl hardasa bir ilhamlandırıcı çıxış elə. Şəxsən mənim ələliyim olmasaydı, ancaqsa bir aləlli olan adamı görüb ondan ilhamlanmasın və heç heç bir halda da istəmirəm ki kimsə məndən bu formada ilhamlansın. Təbii ki ilhamlanıb ilhamlanmamaq adamların öz seçimidir, amma ə, mən mə özümü insana həm insana idarə edən psixikadır, şuurdur. Mən psixikamı, şuurumu gücləndirməyə çalışan bədənimdə müəyyən fiziki məsələlər məhdud olsa da və Hı -hı. düşünürəm ki bu düşüncələrlə bu ə, Mənim əvəl məsələlərlə insan özünü daha da inkişaf elətdirib, həm də o inklüziv cəmiyyətin, yəni inklüziv sahənin inkişafında tək fərdi özü üçün yox, də. həm də ümumi cəmiyyət üçün faydalı ola bilər. Mənim əsas istiqamətim yaradıcı sahədir. İnklüziv fokuslanmışam, həm də psixanalitik psixologiya kursunda bitirmişəm. Yəni belə düşünürsən ki, insan özü ancaq özünə bu güvəni verməlidir mən belə başa düşdüm. Yəni ki, ə, motivasiya mənbəyi insanın özü olmalıdır. Yəni sənin öz fikirlərin, psixoloji durumun, yanaşmağın xaricdə axtarmaq lazım deyil xoşbəxtliyi. Ancaq ə, xoşbəxtlik daxili məsələdir. O daxilində tapmaq lazımdır onu. Çünki bizim o resurslarımız var. Sadəcə qazıyıb üzə çıxarmaq və yaxşı mənada rəlsə salmaq lazımdır ki, inkişaf edəyək. Bəli. Çünki biz həm də dünyaya öyrənmək həm də öyrətmək üçün gəlmişəm. Bəli. Eyni zamanda təlimlərdə də iştirak edirsən. Təlimlərin də olur. Və bu haqda da istəyirəm danışaq. Nə təlimləri olur məsələn? Nə mövzular üzərində? Əsasən inklüziyaya aid təlimlər keçirəm. Hə. Amma eyni zamanda neyrobiyologiyanı əhatə edən psixologiya, pozitiv psixologiya və bu sahədə olan nümunələrlə maksimum çalışan ki, o təlimlərdə insanlara Bəli fayda verə bilim. Bəli. Burxan, ən çox sənə həyatda kimlər dəstək olur? Fiziki cəhətdən təbii ki, xalam oldu Camran. Dostlarım, valideynlərim. Amma ətrafdaşım ki, ən birinci nümunə burda mən özüməm. Özüm özüm çıxarmışam bu vəziyyətdən. Yoxsa ki, heç kim əgər mən nə isə seçsəməsəm, istənilən insana aid də bu. Bəli. Əgər mən yaxşılaşmaq istəməsəm, mənə heç kim kömək edə bilməz. Orxan, istərdim sonda bizi izləyən tamaşaçılarımıza, bizi dinləyən tamaşaçılarımıza bir Orxan olaraq səslənəsin. Bax, məsəl üçün, sənin həyatında bir dönüş nöqtəsi oldu, həyatın tamamilə dəyişdi, amma buna baxmayaraq sən qüvvətli və güclüsən bu gün. Yeri gəlsə, təlimlər keçirsən, kitab yazırsan və həyatını gözəl şəkildə davam edirsən. Bizdə çətinliklər var və bu göz önündədir, amma bu çətinlikləri aşmaq üçün nə etmək lazımdır? Əgər bu, bu vəziyyətdə sən qüvvətli olmağa çalışmasan, özünü qəbul edəmsən, həyat çox çətin olacaq. Hı -hı. Birinci ümumi oldu ki, mən özüm kiməsə məsləhət vermək, mesaj verməyi düşünmürəm. Mən özümü özümə istiqamətləndirib bütün tövsiyələr kimisə dəyişməyi düşünmürəm. Fikirləşmək dəyişə də bilmərəm. İnsan özünü özün dəyişdirə bilər istəsən. Mən də bu sahədə çalışıram öz daxilindəki maksimum hər gün yenilənim. Necə ki telefonlara, bu gün texnoloji vasitələrə, orada yenilənmə vasitələri bizə işarət gəlir ki, yenilənsin, dəyişsin. Bizim bizim ruhumuz da gərək düşüncələrimiz də belə dəyişsin. Çünki dəyişmək həqiqətən inkişaf elətdirir. Sabitlik, stabillik əksinə insan süsstəşdirir. Ona görə hərəkət eləmək, fikirləri itil itilənmək lazımdır ki, inkişaf eləyək. Çox gözəl. Orxan, bəs cəmiyyətin baxışı necədir bu gün səncə? dəyişibdimi yoxsa yəni ələllilik olan insanlara qarşı olan cəmiyyətin baxışı. Mən təzə qəza keçirəndə yanımızda bir park bayı idi, ora tez-tez gedirdim. Ə və həmin dövrdə parka düşəndə bir şeyi müşahidə etmişdim ki, ətrafdakı adamlar çox diqqətlə baxırlar mənə, "Arabadan istifadə eləyirəm" deyə. Çünki onlar üçün bu öyrəşmədikləri vəziyyətdir. Çünki Azərbaycandakı şərait təəssüf ki, Ə, tam olaraq hələ liy olan insanlar üçün uyğun deyil, məsəl deyil. Amma mən maksimum yenə də hər yerə, həmişə şey gedənəm, fəal olmağa çalışıram. Ə, və bu müşahidə oldu ki, o qədər tez-tez çıxdım ki, or, artıq insanlar o baxışlarını daha dikməyə başlamadılar. Çünki öyrəşdilər, gördülər ki, cəmiyyətdə belə bir adamlar var. İnsanları həm də öyrəşdirmək lazımdır. Amma birinci növbədə bunun üçün yaxşı, müəssəri, şərait də olmalıdır kəlilə olan insanlar həm təsir ala bilsinlər, həm hər yerə gedə bilsinlər. Bu şərait olandan sonra 50 min adamlar özləri özlərindən inkişaf elətməyə bacaracaqlar. Bəli, və öz uğurları ilə cəmiyyətdə özlərini sübut edəcəklər və cəmiyyətin bir üzvünə çevriləcəklər. Bəli. Uğur olsun sənə, işlərində uğurlar arzulayırıq. Təşəkkür edirəm sağ və ümid edirəm ki, belə gözəl həm kitablarınla, həm təlimlərinlə, inklüziv təlimlərinlə cəmiyyətdə böyük bir ə yeni fikirlər formalaşdıra biləcəksən inşallah. Təşəkkür edirəm. Təşəkkür adım. edirəm, çox sağ ol. İnklüziv birlik və bərabərlik çərçivəsində yaşasaq, bir çox qəlbləri sevindirərik. Gördüyünüz kimi, insana bəzən yaşayıb yaratması üçün sadəcə sağlam düşüncə yetərlidir. Növbəti uğur hekayəsində görüşənədək, əziz dostlar. Bir də unutmayaq ki, hekayələrimiz fərqli olsa da, biz birik.